بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين وبعد بعد المسلمين أمن أزا إلى الله تنقوح مغنسي ستدرم إمام نووي رحمه الله انقر خديث كتابنا شارحين دوام دريه 6-cı hədisin şərhi Rivayet edilir ki Abu Abdullah Nu'man ibn Bashir radiyallahu anh demişdir Mən Resulullah sallallahu aleyhi ve sellemin belə dediyini eşitmişəm Halal da bellidir, haram da bellidir. Bunların arasında şübhəli işlər var ki, insanların birçoğu bunlara bilmir. Hər kim şübhəli işlərdən uzaq durarsa dinini və ismətini qorumuşlar. Kim də şübhəli işlərə dalarsa, harama dalmış olar. Necə ki çoban heyvanını qorğun kənarında otaxır və az qalır ki, qorğuğa girsin. Bilin ki, hər bir hökmduvarın qoruğu var. Bilin ki, Allahın qoruğu haram buyurduğu şeylərdir. Diqqət edin. Bədəndə bir ət parçası var. Əgər o islah edilərsə, bütün bədən islah olar. Yox, əgər körlənərsə, bütün bədən körlənər. Bilin ki, bu ət parçası qəlbdir. Bu hədisi İmam Buxari və Müslim öz səhihlərində rivayet etmişlər. Hədisi rivayet edən səhabə Nu'man ibn Beşir radiyallahu anh. Bu hədisi eşitdikdə 8 yaşı var idi. Bu da deməkdir ki, sahabelər az yaşlarından el məclislərində iştirak edir, eşitdiklərini yadda saxlayar və onları başqalarına rəvayət edərdilər. Bu hadisə təhlildir ki, həşümlər 3 qismə bölünür. Birincisi halallığı hər kəsə bəlli olan şeylərdir. Məsələn, buğda, xurma, balıq başqa bu kimi halal yeməklərdən yemək. Yaxud icazə verilən şərtlər əsasında halış-verişlə məşğul olmaq. Həmçinin evlənmək və s. İkincisi, haramlığı hər kəsə bəlli olan şeylərdir. Məsələn, donuz əti yeməyi, şarab içmək, oğurluq etmək və ya zina etmək. Həmçinin haqsız yere adam öldürmək və s. Üçüncüsü isə şübhəli şeylərdi. Yəni halal yoxsa haram olub-olmadığı insanların bir qismə bəlli olmayan şeylər. Peyğəmbər sallallahu əleyhi və səlləmin bunların arasında şübhəli işlər var ki, insanların bir çoxu bunları bilmir. Sözü dəlildir ki, Bu şübhəli işlərin hökmünü bilən alimlər var. O alimlər ki, şübhəli məsələyə aid araşdırma apardıqdan sonra dəlillərə əsaslanaraq onun halal və ya haram olduğuna dair qəti hökm verirlər. Hökmü şübhə altında olan işlərə gəlincə bu adamın ya bir məsələnin hökmünə aid olan hədisin səhih yoxsa zəif olduğunu bilmədiyindən Ya xod bir məsələyə dair ayrı-ayrı hökmləri əhatə edən hədisləri cəm etmək iqtidarında olmadığından ya xod məsələyə dair ayrıza bir dəlil olmadığına görə onu başqa bir dəlilə qiyas etdiyindən ya xod səhih hadisin faid edilən məsələyə aidiyyəti olub olmadığını başa düşmədiyindən ya da ümumiyyətlə Məsələnin hökmünə dair heç bir dəlil bilmədiyindən həmin məsələ ona şübhəli gəlir. Dolayısıyla, tefsir aların bir çoxu elminin az olduğuna, yaxud məsələyə dair varid olmuş dəlili başa düşmədiyinə, yə da o dəlili yanlış başa düşdüyünə görə şübhəyə düşür. İbn Necrəcə Rəhiməhullah öz şərhində Şübhəli məsələlərə aid el-əynə ticarətini misal göstərir. El-əynə ticarəti nə deməkdir? Satıcının bir malı müştəriyə əvvəlcə nisbi olaraq satıb, sonra da o müştəridən həmin malı daha ucuz qiymətə nağd pulla almasına el-əynə ticarəti deyilir. Məsələn, adam maşın alvericisinin yanına gəlib 100 minli bir maşını 1 il müddətinə ödəmək şərti ilə nisbə almaq istədiyini bildirir. Nəhayət satıcı ilə razılaşıb sövdələşdikdən sonra artıq o maşını öz malı kimi həmin satıcıya daha ucuz qiymətə, məsələn 80 minə təklif edir. Satıcı da bununla razılaşır və beləliklə də o müştəri Maşın alverişindən maşın yox. 80 min pul götürürü ki, 1 il müddətinə 100 min qaytarsın. Bu ticarətin zahirinə baxan adam onun halal ticarət olduğunu güman etsə də, İslam alimləri bu növ ticarətin ribayə aid olduğunu bildirmişlər. Bu deyənlərdən bizə aydın oldu ki, Qur'an və sünnədə olan hökmlərin hamısı bəlli hökmlərdir. Yəni halal da bəllidir, haram da bəllidir. Sadəcə olaraq məsələyə dair ayə və hədislərdən xəbəri olmayanlar və ya onları düzgün başa düşməyənlər olur. Yoxsa ki şəriətdə hər şey gün kimi aydındır. Bu xüsusda An-Nahl surasının 89-cu ayəsində uca Allah buyurur: Vənəzəlnə əleykəl kitabe biyanal likulli şey və hədəm və rəhmətam və bəşrə lilmuslimin Biz kitabı sənə hər şey üçün bir izah müsəlmanlara da doğru yol göstəricisi mərhəmət və müjdə olaraq nazil etdik Həmçinin hədislərin birində peyğəmbər sallallahu əleyhi və səlləm demişdir Mən sizə Gecəsi gündüzü kimi aydın olan din qoyub gedirəm. Bu hak yoldan yalnız hələk olan kimsələr azarlar. Şərh etdiyimiz hədisdə ərəbcə işlənən istibra feili bəraət qazanmaq mənasında işlənir. Yəni kim şübhəli işlərdən uzaq durarsa həm din Həm də dünya işlərində naqis əməllərinə görə bərait qazanar. Belə ki, şübhəli işlərlə məşğul olmaq nə Allaha, nə də insanlara xoş gəlir. Sələflərin gözəl bir sözü var, deyərlər. Kim şübhəli işlərə dalarsa, qoy öz unvanına deyilən töhmətlərə görə özündən başqa heç kəsi qınamasın. Sura bu hadisdə Kim şübhəli işlərə dalarsa harama dalmış olar deyilir. Yəni şübhəli işlər adamı harama yaxınlaşdırır və sonda onu haram işlər görməyə gətirib çıxarır. Peyğəmbər sallallahu əleyhi və səlləmin çəkdiği misal açıq aydın buna dəlalət edir. Necə ki qorğun yaxınlığında otlayan eyvan qorğun yaşıl otla dolu olduğunu görəndə dözməyib qorluğa girir. Ərzadə insan şübhəli şeylərə yaxınlaşdıqda nəfsini saxlaya bilməyib onlardan istifadə edir. Burada haramə dalmış olar ifadəsi iki mənanı ehtiva edir. Birincisi şübhəli işlərə yaxınlaşan adam özü də hiss etmədən harama dalır və elə güman edir ki, yaxşı iş görür. İkinci mənası budur ki, adamın yaxınlaşdığı şübhəli işlər onu harama yaxınlaşdırır. Belə ki, adam şəriətə mukhalif əməl etdikcə kiçik fəsaddan böyük fəsada keçir. Bu xüsusda Əlbəqərə surəsinin 61-ci ayəsində kəfirlər barədə belə buyurulur. Onlara zəlililik və düşkünlüyüz verdi. Üstəli onlar Allahın qəzəbinə də uçar oldular. Bu cəza ona görə idi ki, Onlar Allahın ayələrinə küfr edirdilər və peyğəmbərləri haqsız yerə öldürürdülər. Bu onların asi olduqlarına və həddi aşdıqlarına görə idi. Diqqət edin, əvvəlcə asiliyyədən adamlar axırda küfr edir və peyğəmbərləri öldürürlər. Bundan bizə aydın olur ki, mömin adam haram və ya küfrə aparıb çıxaracaq hər bir əməldən uzaq durmalıdır. Başqacür desək, şəhr qapısını əvvəlcədən bağlamalıdır. Necə ki, Əl-Ənâm surəsinin 108-ci ayəsində buyurulur: "Müşriklərin Allahdan savayı tapındıqları bütlərini söyməyin, yoxsa onlar da elimsiz olaraq düşməncəsini Allahı söyərlər." Peygamber sallallahu alayhi ve sellemin kim şüpheli işlere dalarsa harama dalmış olar sözünü onun başqa bir hədisi daha geniş izah edir. Diqqət edin. Amma hədisdə Peygamber sallallahu alayhi ve sellem misal çəkir. Gözəl bir misal. Buyurur ki: Allah doğru yola aid bir məsəl çəkdi. Bu yolun hər tərəfində bir divar, həmin divarlarda Açıq qapılar və bu qapıların üstündə sallanmış pərdələr vardı. Yolun başında dayanmış bir nəfər insanları çağıırıb: "Ey insanlar, hamınız bu yolla gedin və firqələrə bölünməyin" deyir. Digər dəvətçi də yolun üstündə dayanıb nəzarət edir. Kimsə o qapılardan birini açmaq istəyəndə ona: "Vay, sənin halına. O qapını açma" Əgər sən onu açsan, mütləq ora girəcəksən, deyir. Peyğəmbər sallallahu əleyhi və səlləm davam edib, deyir. Bura da yol İslam dinidir. Divarlar Allahın qoyduğu hüdudlardır, qayda-qanunlardır. Açıq qapılar Allahın haram buyurduqlarıdır. Yolun başında dayanan çağırışçı Allahın kitabı, yəni Quran Bəna hayat yolunun üstündə duran nəzarətçi Allahın hər bir müsəlmanın qəlbində təyin etdiyi nəsihətçidir. Bu hədisdən aydın olur ki, səhlənkarlıq göstərib harama yaxınlaşan adam, məsələn, naməhram qadınla təkliyə çəkilən adam günaha vata bilər. Odur ki, uca Allah zinanın haram olduğunu buyurarkən demir ki, zina etməyin. Ümumiyyətlə ona yaxınlaşmağı qadağan edib buyurur. Zinaya yaxınlaşmayın. Çünki bu iyrənc bir əməl və murdar bir yoldur. Şərh etdiyimiz hədisdə deyilir ki, bədəndə bir ət parçası var. Əgər o islah edilərsə, bütün bədən islah olar. Yox əgər çorlanarsa, bütün bədən çorlanar. Peyğəmbər sallallahu əleyhi və sələmin bu sözündən aydın olur ki, insanın zahiri əməli onun qəlbinin necəliyindən xəbər verir. Bu hədis günah işlər görən və qəlbim təmizdir deyən adamların yanlış fikirdə olduqlarını göstərir. Onların yanlış fikirdə olduqlarını isbat etmək çox asandır. Deyirsən ki, əgər qəlbin təmiz olsa Aməlləri də təmiz olar. Heç eşitmisən mişi? Haram işlər görən adamı falan kəs təmiz adamdır desinlər. Əlbəttə ki, xeyr. Deməy haram işlər görən və asilik edən adam qəlbinin təmiz olduğunu iddia etsə də, onun zahiri aməlləri qəlbinin xarab olduğunu bildirir. Bu hadis dəlildir ki, İnsanın bütün əzalarını qəlb idarə edir. Abu Hurayra radhiyallahu anhu bunu izah edib deyir. Qəlb padşahdır. Əzalar da onun əskərləri. Padşah düzələrsə, əskərləri də düzələr. Yox əgər çorlanarsa, əskərləri də çorlanar. Bu da o deməkdir ki, aql başda yox, qəlbdədir. Aqlın qəlbdə olmasını isbat edən neçə neçə ayələr nazil olub. Məsələn, Əl-Həc surasının 46-cı ayəsində belə buyurulur: "Məyər onlar yer üzündə gəzib dolaşmırlar mı ki? Düşünən qəlbləri və eşidən qulaqları olsun." Əslində gözlərə kör olmaz, lakin kökçülərdəki qəlb kör olar. Həmçinin El-Ərəf surəsinin 179-cu ayəsində də deyilir: Biz cəhənnəm üçün bir çox cinlər və insanlar yaratdıq. Onların qəlbi var, lakin onunla anlamazlar. Bu ayələrdə açıq-aydın bildirilir ki, insanın beyni yox, qəlbi düşünür. Yəni ağıl başda yox, qəlbdədir. Yenə bir rəvayətdə xəbər verilir ki, Əli ibn Əbi Talib Radiyallahu anhu səfin dəcəndə demişdir. Həqiqətən aql qəlbdədir, mərhəmət qaraciyərdədir, şəfqət dalağdadır və nəfəs ağciyərdədir. Əli ibn Əbi Talib radiyallahu anhu belə məqamda bu sözü deməklə insanların qəlblərini islah etməyə və fitnə baş qaldırdığı zaman fitnədən uzaq durmağa, həvələ mərhəmətli və şəfqətli olmağa çağırır. İbn Həcər el-Əskolani, Rəhiməhullah, Peyğəmbər sallallahu əleyhi və səlləm in bədəndə bir ət parçası var. Əgər o yaxşı olarsa bütün bədən yaxşı olar. Əgər o körlənərsə bütün bədən körlənər. Birinci o ət parçası qəlbdir. Hədisini şərh edərkən demişdir. Bu hədis qəlbin olduqca qiymətli olduğunu, onun islah olunmasının zəruriliyi ilə Üstəlik insanın pağ ruzi qazanmaqda böyük rolu olduğuna dəlalət edir. Bütün bunlar Allahın qəlbin içinə yerləşdirdiyi ağıldan aslıdır. Bu da dəlildir ki, ağıl qəlbdədir. Buna uca Allahın bu ayələrinə də dəlil göstərmək olar. Nəyər onlar yer üzündə gəzib dolaşmırlar mı ki? Düşünən qəlbləri və eşidən qulaqları olsun. Əslində Gözlər kör olmaz, lakin köçlərdəki qəlb körü var. Həmçinin Qaf surəsinin 37-ci ayəsində belə vurulur: "Həqiqətən bunda dərk edən qəlbi olan hazır durub diqqətlə qulaq asan kimsə üçün ibrət vardır." Mufəssirlər ayədə keçən dərk edən qəlbin ağıl olduğunu demişlər. Qəlb Ağlın yerləşdirdiyi yer olduğu üçün ayədə o qalb sözü ilə ifadə edilir. İbn Həcərin sözü burada tamamlanır. İndi gəlin sələflərin bu mövzuya dair dedikləri bir neçə ibretamiz sözlərlə bu hədisin şərhinə son verək. Meşhur səhabə Əbu Dərdə radiallahan demişdir: insanın təqvasının kamilliyi ondadır ki ən xırda günahdan belə çəkinsin. Hətta özünə halal göründüyü lakin haramlığına ehtiyat etdiyi işlərdən də çəkinməlidir ki özü ilə haram işlər arasında bir sədd çəksin. Həmsinin İbn Ömər rəziyallahu anhu demişdi: Mən özümlə haramlar arasına halal işləri sədd çəkirəm ki haramı da almayın. Həmçinin Əsənül Basri rahiməhullah demişdir. Müttəqilər haramlığına dair şübhə etdikləri bir çox halal şeyləri tərk etdiklərinə görə təqwaya yiyələnmişlər. Həmçinin Süfyan ibn Uyeynə rahiməhullah demişdir. Müttəqilər çəkinilməsi vacib olmayan işlərdən çəkindiklərinə görə ...mütteki adlanmışlar. Sonda... ...Allah'tan isteğimiz budur ki... ...bizim kalbimizi dini üzerinde sabit etsin. Hamımızın adından... Peygamberimiz sallallahu aleyhi ve sellemin... ...bize öğrettiği dua ile Allah'a yalvarıp diyelim. Allahümme inna nes'elüke thabate fil emr... ...vel azimet alerruşt... ...ve nes'elüke mucibati rahmetike ve azime mağfiratik... ونسألك شكر نعمتك وحسن عبادتك. ونسألك قلبا سليما ولسانا صادقا. ونسألك من خير ما تعلم. ونعوذ بك من شر ما تعلم. ونستغفرك لما تعلم. انك انت علام الغيوب. اللهم سنن ديندا صابتك المغمزه. لدغر الغد جنت مغمزه. Sənin rəhmətinə qovuşduran və məğfirətinə yetişdirən əməlləri yerinə yetirməyimizi, sənin nemətlərinə şükr etməyimizi və sənə gözəl şəkildə ibadət etməyimizi. Həbələ salamat qəlb və düz danışan dil diləyirik. Bildiyin hər bir xeyri səndən diləyir, bildiyin hər bir şərdən sənə sığınır və bildiyin günahlarımıza görə səndən bağışlanma diləyirik. Heç şübhəsiz ki, sən كيف اللهم آت نفوسنا تقواها وزكها أنت خير من زكاها أنت وليها ومولاها اللهم إنا نعوذ بك من علم لا ينفع ومن قلب لا يخشى ومن نفس لا تشبع ومن دعوة لا يستجاب لها اللهم نفس مزتك وليت سن تمزت سان تمزتخر أن خير لسان. Sən nəfsimizin qəyyumu və hamisisən. Allahum, fayda verməyən yemindən, səndən qorxmayan qəlbdən, doymayan nəfsdən və qəbul olmayan duadan sənə sığınırıq. Subhanak Allahumma wa bihamdik, əşhedü an la ilaha illa entə, əstəğfirukə və ətubu ilayk.